Şəhərində yeni bir mənzilimiz çıxıb satışa, qanunlu 2 otaq mənzildir. Bütün otaqların öz müstəqil pəncərəsi, ümumi sahəsi 50 kvadrat metr olan bu mənzil ucuz qiymətə təklif olunur. 4 mərtəbəli binanın yerləşir 3-cü mərtəbəsində qonaq otağımızı görürsünüz. Mənzilin qiyməti təyin olunub 59.500 manat. Alqı-satqı notarial qaydada aparılacaq. Bina yeni binadır, sənədi müqavilədir. Qrant olan yerlər isti döşəmədir və burada yerləşir balkonu. Dediyim kimi, qrant olan yerlər koridorlu mətbəxtdir, sanuzeldir. Hər biri isti döşəmədir. Xırdalanda avtoparka yaxın istiqamətdə yerləşir. Diqqətiniz üçün sağ olun.